Ürə çatışmamazlığı ürəyin funksiyasının pozulması nəticəsində əmələ gələn patoloji bir prosesdir. Hansı ki bu patoloji proses bütün orqanlara öz mənfi təsirini göstərməkdədir. Ürə çatışmamazlığı bir sıra xəstəliklər nəticəsində əmələ gələ bilər. Bunların əsas səbəbi ürəyin işemi xəstəliyidir ki, hansı ki bunun nəticəsində də miokard infarktı olur və miokard infarktının ürək divarlarının tamlığının və hərəkətliliyinin pozulması nəticəsində belə ürək çatışmazlığı əmələ gəlir. Ürək çatışmazlığı özü iki formada olur. Kəskin ürək çatışmazlığı, xronik ürək çatışmazlığı. Ürək çatışmazlığının əsas səbəblərindən biri ürəyin işemi xəstəliyi ilə yanaşı başqa səbəbləri də var. Bu səbəblərin içində ən böyük damar xəstəliklərindən olan hipertoniya xəstəliyidir ki, bunun nəticəsində də ürəyin funksiyasının pozulması, ürəyin divarlarının qalınlaşması və ürəyin divarlarının genişlənməsi, bunun nəticəsində də ürəyin funksiyasının pozulması olur və ürəyin funksiyasının pozulması nəticəsində periferik qan dövranının pozulması, bədənə yayılan qanın pozulması olur və bundan da problemli bir dövrə əmələ gəlir. Növbəti səbəb ola bilər şəkərli diabet, böyük səbəblərdən biri, hipertoniya xəstəliyindən sonra olan bir səbəbdir. Hansı ki bu şəkərli diabet də ürəyin qidalandıra nəzərləri kirəzləşdirilməsi, problem yaratması nəticəsində tibbi dildə isə angiopatiyalar əmələ gəlir və mikroangiopatiyalar nəticəsində ürək çatışmazlığının inkişafına səbəb olur. Sonrakı bir sıra səbəblər var ki, bunların içində endokrin patologiyaları var, hansı ki buna tirotoksik zoblar və başqa problemli xəstəliklərə ona aiddir. Bundan başqa bir sıra infeksiyon xəstəliklərinin nəticəsində ürək çatışmazlığı əmələ gələ bilər.